Yol infrastrukturunun yenidən qurulması istiqamətində aparılan işlər çərçivəsində Bakı şəhərinin 12 rayonu üzrə qəsəbə və yaşayış məntəqələrində təmir tikinti işləri həyata keçirilir. Təmir olunan yollar əsasən vətəndaşların ümumi istifadəsində olan və payız-qış mövsümündə çətinlik yaşanan torpaq əsaslı və ya çınqıl örtüklü küçələrdir. Təmir tikinti işləri Xəzər rayonunun əsasən Binə, Mərdəkan, Buzovna və Şüvalan qəsəbələrində, eləcə də 5 yaşayış massivində mövcud olan 40 kilometrdən artıq küçə və yolları əhatə edir. Bəzi qəsəbə və yollarda isə təmirə yaxın günlərdə başlanılacaq. Ərazidəki yolların əksəriyyəti əvvəllər torpaq və daşlı olub və ilk dəfədir asfalt çəkilir. Ardıca 250 min kvadrat metrdən çox sahədə təmir tikinti işləri aparılır. Bu işlərin yekunlaşdırılması ilə digər ərazilərdə ardakı təmirə ehtiyacı var olan küçələr var, yollar var. Orada yenidən qurma və təmir bərpa işləri davam etdiriləcək. Görülən işlər çərçivəsində bəzi qəsəbə və küçələrdə yol infrastrukturu olmadığı üçün yeni yollar çəkilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumata görə, təmir bərpa işləri tərtib olunan qrafika uyğun həyata keçirilir. İşlərin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda canlı qüvvə və texnika cəlb edilib. Orxan Mədəlov, Rüfət Ələkbərov, CBC.